yönü desəm o şəxsiyyə də çox şeydir yəni. Ona xoş sözlər deyə bilərlər. Uşaqla uşaq kimi idi, böyüklə böyük kimi idi. Yəni məş prosesində heç bir futbolsunun qəlbinə dəyməməsi, əgər qəlbinə dəysə də belə xeyri qəlbinə dəyərdi. Onu qəlbə ala almaq üçün edirdi. Allah təala belə bir gözəl insanı, biz fəxr edib biləcək bir kişiyi Gəncə futboluna bəxş etdi və Azərbaycan futboluna bəxş etdi. Bununla hamımız biz fəxr edə bilərik. Ona görə mən də bir onun Tələbəçi olaraq fəxr edirəm ki, belə bir məşqçi məlumatdır. Konstantin Maksimov isə görə məqamında, kösədə haqqında, haqqında deyiləsi çox şeirlər var. İnanıram sizə ki Yəni Aydin Uşaq Baqlarından onun yanına gətdiyimizə görə birincisi çox xoşbəxtik ki, onun tələbəsi olmuş. Yetirmələri də ki, özümüz də biz ki, Azərbaycan futboluna həqiqətən çoxlu futbolçular veribdi. Yəni adlarla saysam, yəni sadalamaqla qutulmaz. Həqiqətən əhəmiyyəti Azərbaycan futbolunda çox yəni böyükdür, oğul böyükdür. et coş haqqında coş elə demək olar çünki mən onun tələbəsi olmuşam belə deyim. Dahil futbolçularla bir şeymişik. Yəni kəfələr çox böyük futbolçular bəxş edib bu insan. Hətta yəni, biz uşaqlıq olanda o bizə çox məsləhətlər verirdi. Futbolçu olmaq üçün nələr eləməli, nə ilə üzləşməli. Danışla söz çoxdur. Yəni Allah ona can ecanı rəhmət eləsin.